Bismillahirrahmanirrahim. Həmd olsun aləmlərin Rəbbi olan Allaha. Salat və salam olsun Peyğəmbərimiz Muhammədə, onun ailəsi və əshabına. Həsən ibn Salih demişdir. Şüeyb ibn Hərbin belə dediyini eşitdim. Bu iki tip insandan başqa, heç kimlə dostluq etmə. Onlardan biri sənə faydalı bir şey öyrədən. Sənin də onun bu öyrətdiyini qəbul etdiyin kimsədir. Digəri də sənin faydalı bir şey öyrətdiyin və bunu səndən qəbul edən kimsədir. Üçüncü bir tip insandan qaç, uzaqlaş. Şüeyb ibn Hərbin bu nəsiyyətinin dostun önəminə vurğu etdiyində heç bir şübhə yoxdur. Nə qədər gənc insanın pis dostları üzündən həyatları məhv olmuşdur və nə qədər gənc insanın sahib olduğu yaxşı dostlar səbəbiylə həyatı gözəlləşmişdir. Belə bir məşhur məsəl də var. Hər quş öz cinsi ilə birlikdə uçar. Sizi ifsad etməyə, rəhmən olan Allaha qarşı itaətsizlik etməyə təşviq edən pis dostlarınız varsa, məsələn, qızlara qarşı ədəbsizlik etməklə, içki içmək, narkotik qəbul etməklə və sizi qətiyyən imanınızı gücləndirməyə çağırmayan dostlar, heç bir şübhəyə düşmədən, bir an belə tərəddüd etmədən qaçıb uzaqlaşın onlardan. Yolxucu qotur xəstəliyinə tutulmuş bir kimsədən qaçdığınız kimi qaçın. Yolxucu cüzzam xəstəliyinə tutulmuş bir kimsədən qaçdığınız kimi qaçın. Çünki siz dibi olmayan yüksək bir vadinin kənarındasınız. Hər an yıxılmaq üzrəsiniz. Evlisinizsə evinizi, xanımınızı və övladlarınızı itirərsiniz. Əgər evli deyilsinizsə, gələcək həyatınız üçün ən önəmli anlarınızdan məhrum olacaqsınız. Belə dostlardan ötürü özünüzü, xanımınızı və övladlarınızı itirməyə dəyərmi? Və hər şeydən önəmlisi, Allahın sizə olan sevgisini itirməyə dəyərmi? Allah üçün deyin, bunun səbəbi nədir? Hər şeyi görürsünüz, qarşınızda çox aydın bir mizan var və düşünürəm ki, siz ağıllısınız və başa düşəcəksiniz. Günəş kimi aydın olan bu əzəmətli ayəyə qulaq verin. Bu ayədə Allah bizə yaxşılarla dostluq etməyi və onlara möhkəm yapışmağı əmr edir. Bu, Allahın bizə əmridir. Ən müdrik olan, hər şeyi bilən və ən böyük, məlik olan Allahın. O, onun hidayətinə uyanlar barədə deyir. Alim və xəbir olan Allah bizləri öz izzətli sözləri ilə hidayət edir və deyir: "Vasbir nefsaka ma'allazina yad'un rabbahum bilghadati vel'ashiyi yuridun wajha wa la ta'du 'aynaka 'anhum turidu zinatal hayatid dunya wa la tuti' man aghfalna qalbahu 'an dhikrina wattaba'a hawahu wa kana amruhu furta." Allah müdriklərin müdrikidir. Hakimlərin hakimidir. Əgər sonsuz elmə sahib olan sizə salihlərlə dostluq etməyi əmr edirsə, onun müdrik əmrinə tabi olmalısınız. Həm bu dünyada, həm də axirətdə xoşbəxtliyi və rahatlığı əldə edə bilmək üçün onun bu əmrinə möhkəm bir şəkildə yapışmalısınız. Allahın sözlərindən daha uca bir söz yoxdur. Əgər Allah bizə nəyəsə yönləndirirsə, bu bizim üçün xeyirdir. Çünki O sonsuz elm sahibdir. Müdriklərin müdrikidir. Onun sözlərindən başqa sözlər axtarmayın. Onun hidayətindən başqa bir hidayət axtarmayın. Onun sözlərinə tabi olun. Müqəddəs ev Kəbənin Rəbbinə and olsun ki, qazanan siz olacaqsınız. Həm bu dünyada, həm də axirətdə xoşbəxt olan siz olacaqsınız. Ona görə də özünüzü islah etmək üçün ən önəmli şey dürüst olmağınızdır. Mən özümü islah etmək istəyirəm. O zaman mənim yaxşı bir mühitim olmalıdır. Çox çalışmalıyam, yaxşı dostlar axtarmalıyam. Allah Muhammədə sallallahu aleyhi və səlləm əmr edir və ona deyir: "Vasbir nefsaka ma'allazina yad'un rabbahum bilghadati vel'ashiyi yuridun wajha wa la ta'du 'aynaka 'anhum." Bu Muhammeddir sallallahu aleyhi ve sellem. Peygamber, Allahın Resulü. Allah ona yaxşı və salih kimsələrlə dostluq etməyi əmr edir. Belə olduqda sizin və mənim durumumuz necə olar? Səmimi və doğru olmalıyıq. Ətrafımdakı insanlar pis olduğu halda mən dəyişmək istəyirəm demək düzgün deyil. Mən sizə Peyğəmbərin dostları kimi mükəmməl səviyyədə salih insanlarla dost olmağı çalışın demirəm. Bu, mümkünsüzdür. Mən istəyirəm ki, siz ləyaqət sahibi, gözəl əxlaq üzrə yetişdirilmiş, ailəsindən gözəl tərbiyə alan, namazlarına diqqət edən, qadınlara qarşı həddi aşmayan və heç vaxt haram yerlərə getməyən gənc insanlarla dostluq edəsiniz. Sizi narkotika təşviq etməyən dostlar, nəzakət sahibi, ləyaqətli, namazlarını qoruyan normal bir insan. Hansı ki, sən onunla olduğun zaman Allaha zikr etsən, o bundan xoşbəxtlik duyur. Səninlə birlikdə vaxt keçirməkdən zövq alır. Sən onun yanında
Allahdan danışdıqda məyus olmayan və səndən uzaqlaşmayan dost. Namazlarını tərk etməyən dost. Yaxşı bəs, belə yaxşı dostları hardan tapa bilərəm? Onları xeyirli məkanlarda tapa bilərsən. Məsələn, məscidlərdə. Məscidlərə gedin, Quran, zikir halqalarına baxın, onlara qoşulun. Bir də görəcəksiniz ki, artıq onlarla dost olmuşsunuz. Qulaq asın, qardaş və bacılarım. Əbu Hüreyrə radiyallahu anh, Allah Rasulundan sallallahu aleyhi və səlləm rəvayət edərək deyir. Bir nəfər başqa bir şəhərdə olan qardaşını ziyarət etmək üçün səfərə çıxdı. Allah da onun yolunda gözləməsi üçün bir mələyi vəzifələndirdi. Həmin adam mələyin yanına gəldikdə mələk ona dedi. Hara gedirsən? Adam cavab verdi. Bu şəhərdə qardaşım yaşayır, onun yanına getmək istəyirəm. Mələk dedi. Ona nəsə bir yaxşılıq etmisən? Yəni ki, etdiyin bir şeyin əvəzini almaq üçün onun yanına gedirsən? Digər bir sözlə, onunla sənin aranda hansısa bir maraq var, ticarət, pul və s. kimi. Adam dedi, yox. Onu Allah Azza və Cəllə üçün sevməyimdən başqa heç bir səbəbim yoxdur. Mələk dedi, mən Allahın sənə göndərdiyi bir elçisiyəm. Allah sənə bunları deməyimi əmr etdi. Bil ki, Allah, sən həmin qardaşını Allah üçün sevdiyinə görə səni sevir. Hədis Müslimdə keçir. Allahu Əkbar, Allah üçün olan sevginin dəyərinə və dərəcəsinə baxın. Əbu Hüreyrə radiyallahu anh deyir, Allah Rasulu sallallahu aleyhi və səlləm dedi, hesab günü Allah deyəcəkdir. Mənim izzətimlə, mənim üçün bir-birini sevənlər, heç bir kölgənin olmadığı bu gündə sizə öz kölgəmdə yer verirəm. Hədis Müslimdə keçir. Əbu Məlik Əl-Əşəri demişdir, Allah Rasulu sallallahu aleyhi və səlləm ilə birlikdəydim. O belə dedi, Allahın qulları vardır, hansı ki onlar nə peyğəmbərdir, nə də şəhid. Ancaq onlar Allaha o qədər yaxındır ki, peyğəmbərlər və şəhidlər belə hesab günü onları qısqanacaqdır. Bir bədəvi sual verdi. Kimdir onlar? Bizə dedi, ey Allahın Rasulü. Peyğəmbər dedi, onlar fərqli ölkələrdən, qəbilələrdən olan Allahın qullarıdır. Qohumluqları yoxdur. Bu həyatda bir-birlərini nə görüb, nə də tanıyıblar. Aralarında Allah üçün olan sevgidən başqa heç nə yoxdur. Allah onların üzünü nurla parladacaqdır. Onların oturduqları yer də nurdan olacaqdır və Ar-Rahmənə ən yaxın olanlardan olacaqlar. İnsanlar dəhşət içində olduqları o anda onlar heç bir qorxu duymayacaqdır. İbn Həcər bu hədisi həsən olaraq dəyərləndirmişdir. Məscidlərdəki elm halqalarına gedin. Yaxşı insanlarla tanış olun. Ey bacım, vəlin icazə verəndən sonra zikir halqalarına, Quran halqalarına get. Salih qadınlarla dostluq etməyə çalış. Salih dostun Allahın nəzdində dəyəri böyükdür. Belə dostlar axtarın və onlardan möhkəm yapışın. Allah subhanahu wa ta'ala sizlərə və bizlərə xeyirli, salih dostlar nəsib etsin. Əmin.